Prezident İlham Əliyev Arif Alışanovun Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Arif Nizamoğlu Alışanov Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilib. Sədr vəzifəsinin icrası jurnalist Rövşən Məmmədliyə tapşırılıb. Rövşən Məmmədli indiyə qədər ASTV-də günün nəbzi verilişinin aparıcısı olub. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir.